Mən İmam Hüseynin məşhur bir sözün demişliyirəm, o hədəfini, qiyamın hədəfini bildirən sözü. Və o söz bütün hər bir şeyi bildirir ki, nədən başlayır. İmam Hüseyin deyir ki, mən bir hissəsini deyirəm təbii ki, İnnəmə xərəcdu li tələbəli islahi fi ümməti cəddi. Mən babam Peyğəmbər Salavatullahın ümmətini islah etmək üçün qiyam edirəm. Bəli. Və bu sözündə də nəql olunur ki, deməli orada deyir ki, əmr bir məruf və nəhz münkər etmək üçün çıxıram. Artıq İmam Hüseyin gördü ki, insanlar fəsada tərəf gedir. Əgər bu cür qalsa, Peyğəmbərin sünnətindən, Quranın dediklərindən bir şey qalmayacaq ortada. Din təhrif olmayacaq. Sözün əsl mənasında din təhrif olmayacaq. Deyə bilərsiniz ki, necə din təhrif olmayacaq? Quran aradan gedəcək. Quranın yazıları aradan gedəcək, Peyğəmbərin əziz. Xeyr, o cür din təhrifi yox. Təhrif iki cür ola bilir. Bir təhrif var ki, ləfzi cəhətdən, sözlər cəhətdən təhrif edirsən, söz cəhətdən. Bir də var ki, məna cəhətdən təhrif edirsən. İmam Hüseyin gördü ki, artıq bunlar Quranı istədikləri kimi mənalandıracaq. Bunlar hədisi istədiyi kimi mənalandıracaq. Və İmam Hüseyin gördü ki, burada artıq qiyamın bir vaxtıdır. Həmin o dediyim xilafətdən dinin ayrılması son qoymaq lazımdır.